Hamıya salam dostlar, kanalıma xoş gəlmisiniz. Bu gün nə sizinlə birlikdə arxa planı necə dəyişdirməsin öyrədəcəm. Amımıza baxın, bu e, bu proqram indirmə linkində gördüyünüz altaya arxa planı dəyişdirəcəm. Baxın dostlar, buna bir e, telefon qozaq qoydumsa, bununla məsalan, e, montaj yerində bunun arxa planını görmək istəmirsinizsə belə bir arxa plansızlıqla çalza bilərsiniz. Qırmızıları görmək istəyirsinizsə yerləşdirə bilərsiniz. Yəni qarışdırmayın. Ki yəni bunu e, görmək istəmədiyiniz yerə eləyirsiniz, ora görünəcək. Baxın, mən bu səhifələri görmək istəyirəm. Mən, Buna görə də burada diqqətli olmaq lazımdır. İnsanın fotoqrafını o baxır hansı rəsinə, onların bir dəfəlik avtomatik özü qırmızılayır. Amma bəzi şəkillər belə gördüyünüz kimi asan olmur. Nu, burası qara. Gördüyünüz kimi şəkil hazırdır. Sonra bunu siləyə verdik və pinciyə gətirdik. Gördüyünüz kimi dostlar. Mən yəni buradan fonda ala bilərsiz. Baxın elədir prosto mən yaxşı edə bilmədiyim üçün alınmadı, amma yenə də oldu. Sonra burdakı endirməyə basıb və şəklimiz hazırdır. Sağ olun dostlar. Belə video görməzdənsə kanalıma abunə olmağı qətumğa unutmayın. Sağ olun.